Salam mənim xalqım. Müraciətim sizədir. Ayın 11-i hamımız bilirik ki, seçkilər başlayır. Mən sizi hamınızı boykota çağırıram. Çünki başıma gələnlər məni vadar eləyib və görürəm də ki, bu iqtidar o səviyyədə deyil ki, yenə 7 il bizi incitsin. Mən Hüseyin İxtiyar Bahaduroğlu. Özüm 2-ci qrup 50-lim. Mənim xəstəliyim məhz bu haqsızlıqlardan əmələ gəlib. Mən neçə illərdir bu haqsızlığa dözürəm. Deyirəm ki, mənə ayıb olar. Çıxım YouTube-a, çıxım görə-bəcür televizorlara, orada danışım, burada danışım. Deyirəm, qardaşım şəhid olub, ermənilər məndən istifadə eləyər. Amma görürəm ki, ayıbdan keçib, bunlar özləri, özlərin o səviyyəyə gətirib, biabır edib ki, mənim bu ayıbımdan belə bir şey ortalığa çıxmır. Onsuz da bir canımız var, o da xəstə. Onu da buyursunlar, mənə erməni deyə bilməzdir. Mənə cürə bə cür bir şey yapa bilməzdir. Hamıya erməni deyirlər, hamıya erməniyə işləyən deyirlər. Mənə onu eləyə bilməzdir. Mən bunlardan o qədər çəkmişəm ki, məcburum. Və gələcək Azərbaycanın bunlarla, bu iqtidarla irəli getməyini görmürəm. 7 ildir ki, mən bu yol polisi deyilən quldur yuvaları və dəstələri nəm şikayət edirəm. Şikayətim o kağızda deyirlər ki, bəs kilo ilə ölçülür. 4 kilo, 700 qram, mən nə bilim, nə qədər. Bu alilikdir. Hüququn aliliyi o demək deyil ki, bir dənə, iki dənə ərzə və yaxud da ki, izahat yazırsan, bu gedir, işin həll olunur, gəlirə qoyurlar qabağa ki, işin həll olundu, haqsızlığın qabağı qarşısı alındı. Mən yol polisindən 2012-ci ildən şikayət edirəm, indiyənəcəm. Mənə düz əməlli cavab vermək, çalışırlar, örtbastır eləsinlər. 2012-ci ildən mən prezidentə ərizə yazıram. O ərizəni hara deyirsiz yönəldirlər. Tərkibində cinayət işi ola-ola göndərirlər, hara deyirsən, üstün örtbastır eləsinlər. Həmən quldurların üstünə göndərirlər. Yəni Ramiz, Zeynalovdan söhbət gedir. Nüşravan Səfərovdan söhbət gedir. Bu subut da var. Subut deyirəm. Gedir prokurorluğa, prokuror da gizlədir onu. Bu hara gedəsən? Kimə deyəsən? Hal-hazırda mən bir həftənin işidir, söhbətidir. Bunların hamısı İlham Əliyev bilməlidir. Sənə poçtla şikayət ərizəsi daxil olub. Sən məsuliyyət daşıyırsan. Sən bunu yönəldirsən, sən deyə bilməzsən ki, almamısan, ay İlham Əliyev. Sən bunu almısan. Poçtla göndərmişəm, qəbz veriblər mənə ki, mən göndərdim. Oradan da xəbərnamə gəlir ki, sən almısan, oxumusan. Mən bilmirəm, sənin administrasiyandır, nədir, kimdə oxuyan, hara yönəldib, neyinib, yenə o sənindir. Ona yenə də sən məsuliyyət daşıyırsan. Hal-hazırda Konstitusiya Məhkəməsindən səndən və sizlərdən hamınızdan şikayət eləmişəm. Siz kimsiniz ki, mənim haqqımı toptalıyasınız? Hüquqlarımı toptalıyasınız? Rəhmətli Heydər Əliyev deyib ki, biz hüquqi dövlət qururuq. Bu nədir? Bu nədir? Olmaz ki, buna obyektiv baxasınız, deyəsiniz ki, bəli, ixtiyar müəllim, bunu həll elədik, buyurun.
Bu alilik deyil. Mən sizin komandalarda çox da yəni görməmişdim. Təzəlikdə Adil peyda olub. Əliyev. 16-cı polis bölməsinin rəisi olub. Onu mən tanıyıram. Mən bilirəm o kimdir. O necə gəlib Məhərrəm Əliyev qardaşı götürüb gəlib onu ora. Sən də ki onun üstündə qollamsan. Ay İlham Əliyev. Və yaxud da ki sənin nazirin. Bir sözlə gələn verilişlərimdə, gələn çıxışlarımda mən o Adildən danışırdım. Geniş məzmunda. Özü də farklıdır, elə belə deyil. Mən xalqımı, mənim xalqımı, çünki mənim qardaşım şəhid olub, bu torpağa görə bu vətən mənimdir. Baykota çağırıram. Sağ olun.